Herkese bugünleri multimetre ve ölçmeler hakkında danışacağım. Multimetre ve sağ gözlü sade bir multimetredir. Multimetrede ölçme hakkında bildiklerimi sizinle paylaşacağım, size göstereceğim. Önce multimetrenin yani ne olduğunu ve hangi hissedilerin ibaret olduğunu göstereceğim. Bu multimetrenin özüdür, yani esas hissedilir belə deyim. Bunlar ise şüplarıdır, bunlar bize ölçmede yarayan hissedilerdir. Bu multimetrede xüsusi batarya ilə işləyir, batarya ilə işləyir. Mən istirham oldu sizlərə göstərəm. Gördüyünüz kimi multimetrimiz 9 voltluq batarya ilə işləyir. Bu nə üçündür? Burada kiçik bir speaker var, yəni səs ucaldıcı var, səs çıxışı var. Bu batarya və speakerin nə üçün olduğunu birazdan izah edəcəm. İlk öncə multimetrin şüplarının takılmasından danışaq. Gördüğünüz qara bu yani grounding'i təmsil edir. Yani bu cəriyən keçməyə istəyir. Bu hər zaman kom çıxışına takılır. Gördüyünüz kimi yaxından zəhmət olmasa. Birinci 4 dənə burada çıxış var. Bunu siz takırsınız kom çıxışına. Digər şüp qalır. Sonra mən buranı isə izah edeyim. Bu isə biraz qəliz gələ bilər. Bu isə biraz göz qamaşdırıq. Nə yalan deyim. Deməli, bu gördüyünüz yaşıl hissə bura resistance ölçmək üçün, müqaviməti ölçmək üçün istifadə olunur. Bu volt hissəsi və düz xətt olan, yəni ağ olan hissə bunlar direct current, yəni sabit cərəyanı ölçmək üçün istifadə olunur. Bu sarı hissə, yəni anladığınız qədərə dəyişən cərəyanı ölçmək üçün istifadə olunur. Bu hissə farad olan hissəsi kondensatorla tutumu amper, bu da yəni dəyişən cərəyanda amper ölçmək üçün, bu da sabit cərəyanda amper ölçmək üçün. Bu qırmızı olan hissə isə bu çox yəni maraqlı bir hissədir. Bu naqillərdə cərəyanın keçib keçmədiyini yoxlayır. Yəni naqillərdə hər hansısa bir yerdə qırıq varmı və ya yoxmu biz onu yoxlamaq üçün biz onu istifadə edirik. Başlayaq birinci voltdan. Voltu biz hal-hazırda dəyişən cərəyanda ölçmək üçün imkanımız var və mən bunu sizə göstərəcəm. Bəli. Biz hal-hazırda voltu ölçəcəyimiz üçün cərəyan şiddətini ölçəcəyimiz üçün qırmızı şüpü taxırıq. Multimetrin volt olan hissəsinə taxdıq. Şüplarımızı oturtmuşuq indi. Dəyişən cərəyan, ev cərəyanı. Bizdə Azərbaycanda yəni 220 civarı olduğu üçün 750-yə qoydum. Görsənir yəqin ki. Ona basıram. Görürsünüz, multimetrin ölçməyə başladı. 230, 238, bax belə dəyişən. 220 civarında olmalıdır, amma biraz nominallar yüksəkdir. Bu artıq bizim problemimizdir. Yəni belə, bununla biz dəyişən cərəyanı ölçə bilərik. Yəni sabit cərəyanda həmin yəni, qaydayım. Məncə artıq izah etməyəmə ehtiyacı yoxdur. İndi keçək rezistansı ölçməyə. Bəli, indi biz rezistansı, yəni müqaviməti ölçəcəyik. Müqaviməti ölçmək üçün yəni, sözsüz ki, bizə rezistor lazım olacaq. Bu gördüyünüz rezistoru hal-hazırda biz ölçəcəyik. İlk öncə mən isə bir yaxşı bir variant deyim. Hamınız bilirsiniz, rənglərə görə rezistoru yəni, bilmək olur. Bəli, gördüyünüz kimi rəngləri rezistorun buradadır, görürsünüz də. Biz buna görə bunu nominalda təyin edə bilərik. İlk öncə mən sizə yəni, bir məsləhət verim. Multimetr danışmamışdan öncə belə bir şey edə bilərsiniz. Belə telefonlarda olur, rezistor proqramı olur. Deməli, necə başlayıq? Bunu görürsünüz, əsas 3 hissə olur rezistor. Buna görə neçə ohm olduğunu hesablanır. Bu isə, yəni tolerans, burada xətanı hissədir. Yəni, neçə faiz rezistorun ohmunda neçə faiz xəta ola bilər. Və görürsünüz, yaxın tərəfdə qəhvəyi, qara və narıncıdır. Kənarda nisbətən onlarda qızılı rəngdir. İndi mən bunu bu proqramda qoşacağam. Deməli, qəhvəyi, qara, narıncı. Qarada isə qızılı xətamız. Bu 10 kilo ohmluq rezistordur, yəni bizə göstərdiyi proqramın. İndi bir şey də əlavə edeyim. Bunun ümumiyyətlə, bu proqramın məntiqi də yəni, çox asandır, elə bir şey deyil. Mən bunu sizə hal-hazırda izah edə bilərim. Deməli, görürsünüz, birinci bənd qəhvəyidir. Bu deməli, bu birinci bənd, bu olsun ikinci bənd, bu da üçüncü bənd. Dördüncü bizə lazımdır. Deməli, birinci bənd qəhvəyi 1. Bir ədədini biz bura yazırıq. İkinci bənd qara 0. Sıfırı bura yazırıq. Burada isə
bir narıncıdır 1 kilo 10, 1 kilo 10'da yani 1000. Bu demektir ki, onu vururuz minə 10.000 10. 10 milyonda yani 10 kilo 10 demek. Yani bu programın iş prinsipi daha sağlıklı. Yani bunu da izah edelim ki bilirsiniz. Bəli, indi gene rejistrimizi ölçək. Görelim, doğrudan da elədim. 10 kilo 10 olduğu için 20K'ya getirdim. Ona uygun olarak ölçürəm. Görürsünüz. 9.86. Yani 10 təqribi, yani 5% xətamız ola bilərdi. Yani onun uyğun olaraq xəta həmin zaman olur. Bəli, indi mən o sizə göstərdiyim bayaq bu qırmızı hissə var. Bunun adını Azərbaycanca bilmirəm. İngilizcə də bilmirəm. Deməli buna qoşduq. Bu yenə deyirəm naqillərdə, yəni elektrikin keçib keçməməyini yoxlamaq üçündür. Bunun üçün bizim də balaca naqilimiz var. Yəni fərqi yoxdur, nə olur olsun. Elektrik keçən bir şey olsun. Deməli, ona bastıq. Birinci, baxın. Görürsünüz, yəni bu bir tərəfdən elektriki buraxıb bir tərəf qəbul elədiyi üçün. Multimetr səs. Görürsünüz, bu demək edirken elektrik var. Nəsə. Bəli, indi voltaj ölçdük, rezistans ölçdük, müqavimət ölçdük. İndi isə cərəyan şiddətini ölçəcəyik. Bunun üçün bizdə sabit cərəyanlı batarya var, hadi 1.5 voltdur. Bunu ölçmək üçün nə edirik? Bunun yəni, təxmini mən bilirəm ki, yəni amperi biraz çoxdur. Onun üçün gətiririk kimi 20 amperə, 20 amper qiymətində, yəni 20 amperdən çox ölçə bilirəm. Gördüyünüz kimi şubu da taxmışam 20 amper. Burada milli amperin yeri başqadır, taxma yeri. 20 amperin başqadır. Bu multimetrlə multimetr bəziləri 10 amperə kimi ölçür. Yəni bunda 20-ni ölçmək üçün ayrıcadır. Bunun da sığortası yoxdur. Yəni bu sığortasızdır belə deyim. Bataryamızı götürdük. 1.70'e yaxın cərəyan verir bizə. Yatmışdı. Belə də yəni 1.50'dən biraz çox. 1.5 amperdən biraz çoxdur. Yəni bu da bu sabit cərəyanda idi. Yəni dəyişən cərəyanda da eyni cür ölçürsünüz. Orada da bir fərq yoxdur. Yəni sadəcə bunlara diqqət edin. Bu girişlərin düzgün taxmalarını da izah edirəm. Qara şübhə hər zaman koma taxılır. Ölçəcəyimiz şeydən asılı olaraq biz hər zaman bu qırmızının şübhün girişini dəyişirik. Məsələn, volt və ya rezistans ölçürüksə bura taxırıq. Cərəyan şiddətində ölçür, fərqi yoxdur. Direkt, sabit və ya dəyişən cərəyanda fərqi etməz. Bunu əgər milliamperlərlə ölçəcəyiksə bura taxırıq. Əgər yox, 20 amper yəni, kəmiyyətində gördüyünüz kimi mən qoymuşam bura. 20 amperə qədər olanları ölçəcəyik, yəni daha çox ölçəcəyiksə kəmiyyətləri bura taxırıq. Yəni belə, bu da çox sadə bir şeydir, yəni burada elə bir qəliz bir şey yoxdur. Ümid edirəm, anlara bildiniz. Bəli dostlar, videonun sonuna gəldik. Mən bu videoda multimetr haqqında bildiyim şeyləri sizə göstərdim. Ümid edirəm, bildiklərim yetər qədərdir və sizə az da olsa köməyə dəydi, az da olsa köməyə toxundu. Hamza, yani bu videoyu izlediğiniz için teşekkür ederim.